abunə ol. Hazırda Bibi-Heybət sürüşmə ərazisində aktivlik olduğu üçün avtomobillərin hərəkətinə məhdudiyyət qoyulub. Bunu Oxaza Bakı Şəhər Yol Polisi İdarəsinin İctimaiyyət Əlaqələr Şöbəsinin rəisi Vaqif Əsədov deyib. O bildirib ki, nəqliyyatın təhlükəsiz hərəkətini təmin etmək üçün sürücülər alternativ yollara yönləndirilir. Xüsusilə böyük yük maşınlarının Bakı-Salyan yolunun 14-cü kilometrliyinə mərkəzə doğru hərəkəti tamamilə məhdudlaşdırılıb. Nəqliyyat vasitələri 3-cü kənar dairəvi yol vasitəsilə Yasamal rayonu ərazisindən keçməklə hərəkətə davam edə biləcək. Müvafiq yol nişanları qoyulmaqla bu əraziyə yaxın yerlərdə yaşayan sürücülərin təhlükəsiz hərəkəti təmin ediləcək.